Statistik məlumatlara görə son illər saç dökülməsi, keçəlləşmə bütün dünyada geniş vüsət alıb. Əgər 30-40 il öncə saç dökülməsi əsasən orta yaşlı və qoca kişilərin problemi sayılırdısa, artıq keçəlləşmənin özünə dərd edənlər arasında gənc kişilər, qadınlar, hətta uşaqlar da var. Mən dəhşətli bir sirrin üstünü açmaq istəyirəm. Axı siz məni heç şiləfasız görməmsiniz. Siz nəsiniz? Dazlaşmaya səbəb olan amillər və problemin həlli yolları ilə Medical Media efirində sağlam dəri verilişinin növbəti buraxılışında tanış ola bilərsiniz. Salam, hörmətli tamaşaçılar, hər vaxtınız xeyir olsun. Sizi sağlam dəri rubrikasından Medical Media kanalının studiyasından salamlayırıq. Mövzumuz alopesiya, yəni saç tökülmələrinin səbəbi və müalicəsi. Studiyamızın qonağı həkim dermatovenyroloq, tibb üzrə fəlsəfə doktoru Lalə xanım Məmmədovadır. Lalə xanım, xoş gəlmisiniz. Alopesiya nədir? Alopesiya başda və ya bədəndə tük örtüyünün hissəvi və ya tam şəkildə tökülməsinə gətirib çıxaran patoloji bir prosesdir. Siz düzgün buyurdunuz. Alopesiya dermatologiya ən çətin problemlərindəndir. Ən birinci, onu deyək ki, alopesiya zamanı tük örtüyündə seyrəlmə baş verir ki, bu insanlar tərəfindən çox zaman panika doğurur. Ona görə də bu problem çox aktualdır bizim insanlar arasında. Dazlıq daha çox, yəni saç tökülmə kişilərdə, yoxsa qadınlarda rast gəlinir? O dazlığın formasına baxır. Androgen alopesiya ən çox kişilərdə çox rast gəlinir. Əksinə, difuz alopesiya isə qadınlar arasında daha çox təsadüf olunur. Uşaqlarda saç tökülmələr olur mu? Hansılar burada fiziyoloji sayıla bilər, hansılar patoloji sayıla bilər uşaqlarda? Bəli, uşaqlarda saç tökülmələri olur və onların müəyyən yaş dövrünə uyğun xarakterdə keçir. Belə ki, yeni doğulmuşlarda onlar daim uzanıqlı mövqə tutduqları üçün, yastıqla təmas olunduqları üçün ənsə nahiyədə orada seyrəlmə baş verir. Bu, təbii ki, fiziyoloji alopesiyadır. Çünki bir yaşdan sonra keçib gedir. Eləcə də hormonal alopesiya, o da yeni doğulmuşlarda təsadüf olunur. O da spontan şəkildə özü keçir, gedir. Lakin uşaqlar, bəzən elə körpələr olur ki, anadan gələndə başda tük örtüyünə məhrum şəkildə doğulurlar. Bu, çox ciddi bir problemdir və çox zaman digər anadan gəlmə qüsurlarla birgə təsadüf olunur. Belə ki, anadan gəlmə bulyoz epidermolislə, X ilişkili ixtiyozla və s. Əfsuslar olsun ki, bəzən belə xəstələrdə tük örtüyünü bərpa etmək mümkün olmur. Ancaq 3-4 yaşından sonraki dövrdə isə uşaqlarda alopesiyanın digər növlərinə rast gəlinir. Bu, ən çox təsadüf olunan ocaqlı dazlıqdır. Ocaqlı dazlıq saçda tük örtüyünün dairəvi və ya oval şəkildə itməsidir. Bu uşaqlarda vaksinasiya fonunda viral və bakterial infeksiyalardan sonra yarana bilər və yaxud da bakterial infeksiya dedikdə burada tonzillitlər, sinusitlər, nəzərdə tutulur kariyesli dişlər, bildiyimiz kimi onlar orqanizmdə streptokokon rezervuarıdır və bunlar son nəticədə alopesiya gətirib çıxarır. Amma provokasiya edici amil çox zaman stres olur. Bir də uşaqlarda yeniyetmə dövrünə yaxınlaşan uşaqlarda trixotillomaniya təsadüf olunur. Trixotillomaniya əsasən nevrotik tip uşaqlarda olur. Onlar oturduqları yerdə tüklərini spontan şəkildə dartırlar. Və vururlar və yaxud bəli, dartırlar və xüsusən də eyni nahiyədən. Bəzən o qədər eyni nahiyədən tük dartırlar ki, ona həmin nahiyə ocaqlı dazlığı xatırladır. Və dermatoloqlar üçün həqiqətən də bəzən diferensiasiya etmək belə çətin olur. Ümumiyyətlə, tüklə örtülən bir hissə demək olar ki, yoxdur. Dodaqdır, dildir, ovuclardır, pəncə altıdır. Qalan bütün nahiyədə az və yaxud çox tük örtüyü var. Terminal tüklər olur və zərif tüklər olur. Əsasən də başın tüklü hissəsində, yəni bütün tüklər də bu etapı keçir. İstər kiprik olsun, istər qaş olsun. İndi katagen anaketin alopesiya, telagen anaketin alopesiya mən indi aydınlıq gətirəcəm. Çünki bir neçə kəlmə istədim o mərhələ haqqında məlumat verəm. Çünki aydın olsun izləyicilərə, biraz mürəkkəb. Bəli, istədim aydınlıq gətirəm ki, onlar dediyimi daha yaxşı anlasınlar. İndi telagen alopesiya haqqında danışacağım. Telagen alopesiya əslində anagen alopesiya nisbətən daha çox rast gəlinir. Səbəb faktorları, qalxanvari vəzin hipo və hiperfunksiya və ya hiperfunksiyası, dəmir defisitli anemiya, orqanizmdə baş verən bakterial və viral infeksiyalar,
əməliyyatlar, sonra balanslaşmamış dietalar, stres faktorları buna səbəb ola bilir. Dediyimiz kimi, tam keçərləşmə, atrofiya, tüklərin atrofiyası burada baş vermir. Bərabər şəkildə tüklər azalır. Amma nəzərə çarpan miqdarda azalır bəli. Ki, pasiyent hiss edir ki, hə, fərq var. Bəli, bunun, bununla da o anagen alopeçadan fərqlənir. Çünki anagen alopeçada tük örtüyü intensiv şəkildə seyrəlir. Bu alopeçi ən çox iyonlaşmış radiasiyadan sonra, sonra bir sıra toksik material, metalların orqanizmə təsirindən sonra civədir, qurğuşundur, talimdir və s. və bir çox dərman preparatlarının qəbulundan sonra baş verir. Siyahıda birinci yeri xərçəng əleyhinə preparatları tutur. Siklofosfamiddir, vinkristindir, vinblastindir, metotreksatdır, bleomitsindir və s. Sonrakı yerlər bərabər şəkildə bölünür. Aktuallığı angiotensin ferment çevirici fermentin inhibitorları tutur. Enafril qrupundan. Bu insanlar arasında buna çox geniş yer verilir. Hipertoniklər buna bəli, çox istifadə edirlər. Bəzi beta blokatorlardır. Sonra pestisidlərdir, bortursu və s. Parkinsonizm əleyhinə olan levodopa preparatıdır. Və hətta bəzi hormonların qəbulu da olanda, məsəl üçün hər deyək ki, koklardır, oral kontrasepsivlərdir, onda da müşahidə oluna bilər. Bəli, onu da bəli, oral kontrasepsivlərin də qəbulu son etapda nəticədə belə bir problemlər anagen alopeçiyaya gətirib çıxarır. Və bəzən çox qəribədir ki, anagen alopeçi dərman preparatının qəbulu dayandırıldıqdan 3 ay sonra başlayır və 6-9 aya qədər çəkə bilir. Hətta gedişi pasiyent ola bilər, qeyd etsin ki, mən hal-hazırda heç bir dərman qəbul etmirəm. Amma lakin ondan öncəki 3-6 ay ərzində, 1 il, hətta 1 il ərzində qəbul olunan dərmanlar barəsində mütləq həkimə pasiyent məlumat verməlidir. Bəli. Çünki bu da bir ipucu ola bilər. Sonuncu yeri rast gəlmə tezliyinə görə çabıqlaşan alopeçiya tutur. Bayaq yuxarıda sadaladığımız alopeçiyalardan istər androgen, istər diffuz alopeçiya, istər də ocaqlı alopeçiya heç biri iltihabi fondan sonra yaranmır. Yəni qeyri-iltihabi olurlar. Burada o, heç zaman çapıqlaşma prosesi ona görə baş vermir. Amma çapıqlaşan alopeçiya isə həmişə müəyyən bir xəstəlikdən sonra yerində yaranır. Ona görə də bu çapıqlaşma ilə nəticələnir. Bu xəstəliklərə birləşdirici toxumanın sistem xəstəlikləri, qırmızı qurda şənəyidir, sklerobilmiyadır. Sonra idiopatik autoimmun Brok pseudopiladasıdır, perifollikulit Goffmanadır, sonra epilepsi edici follikulitdir, keloid aknelərdir. Bəzi göbələk xəstəlikləri düzdür, indi onlara az rast gəlinir, favustu, yəni demək olar ki, onları indi heç gözləmək olmur. Amma yenə də məlumatınızı çatdırın. Bunlar çapıqlaşan alopeçiyaya nəticələnir. Və bir də onu deyim, başda yerləşən bazal hüceyrəli dəri karsinomu, istər yastı hüceyrəli dəri karsinomu, istər T hüceyrəli limfonda, limfomada özü də çapıqlaşan alopeçiya ilə nəticələnir. Və bəzən isə bədəndə digər kanser ocaqlarının başın dərisində metastaz verdiyi anda bu da çapıqlaşan alopeçiya ilə nəticələnir. Hətta travma nəticəsində də bəli, dərin travma nəticəsində çapıq əmələ gəlirsə, yanıqlarda bununla gətirib çıxarır, çapıqlaşan dazlığa gətirib çıxarır. Saç tökülmələri kim müalicə etməlidir? Təbii ki, saç tökülmələri dermatoloq müalicə etməlidir. Mən ən çox rast gəlirəm belə xəstələrin kosmetoloqa müraciətinə. Endokrinoloqa da, hətta ginekoloqlarda da olur. Bəli, sadəcə praktikamda daha çox kosmetoloqlar onlar üst tuturlar. Mən demək istəyərəm buradan ki, izləyicilərə bu mürəkkəb bir prosesdir. Yəni, bu kosmetoloji səviyyədə olmayan bir şeydir. Yəni, primitiv yanaşmasınlar. Mütləq dermatoloqa müraciət etsinlər. Çünki səbəb faktoru aydınlaşmalıdır ki, səbəb faktoru aydın olduqdan sonra müalicə etmək daha rahat olur. Nəinki kör-köranə serumlardan və yaxud da ki, saç sökülmək üçün hər hansı bir ampullardan, vitaminlərdən istifadə etmək sonucda bir nəticəyə varmır, əgər səbəbi tapılmayıbsa. Saçın tüklü hissəsində göbələk xəstəliyi saç tökə bilərmi?
bircə dənə favus tökə bilər. O da indi demək olar ki, rast gəlmir. Çapqılaşan dazlığa gətirir, çıxarır. Bəzən saçın tüklü hissəsində rast gəlinə mikrosporiya və trixofisiya göbələklərinin yaxınlaşırlar pasiyentlər, o tökülmə kimi qəbul edilir. O tökülmə deyil, o qırılmadır. Müəyyən səviyyədən orada... Nida işarəsi kimi bəli, saçlar müşahidə orada olunur. Tüklər qırılır və göbələ xəstəyinin spesifik müalicəsindən sonra o tamam bəli, ortadan götürülür. Olmur. O saç tökülmə deyil. Və sebareal dermatitdən saçlar tökülür? Bəli. Sebareal dermatit sonunda androgen dazlığa gətirib çıxarır. Bəli. Zamanında da, indi də protokollarda steroid preparatlarının daxilə siz qeyd etdiniz, yerli də tətbiqi var idi. Bu barədə çox pasiyentlər qorxur ki, orada atrofiya ola bilər, sonra heç saçım çıxmaya bilər və yaxud qəşəng saç çıxır sonradan tam tökülür və bərpa olunmur. Vaxtımız məhduddur, zəhmət olmasa bu barədə də qısa şəkildə məlumat verərdik. Belə bir stereotip var idi, düzdür. Ancaq bunu deyim ki, əgər həkim professional şəkildə bu məsələyə yanaşırsa, proseduru professional həkim dermatoloq edirsə, dururlaşdırılması, preparatın dururlaşdırılması var o məhlulla, o qaydasında aparılırsa, mən atrofiya ilə nəticələnən demək olar ki, görməm pasiyent. Yəni, bəli, mən praktikamda ona yer verirəm. Bir ocaq olduqda yox, adətən mono ocaqlar bəzən öz-özünü belə tam bərpa edir yüngül bir prosedurlardan sonra. Amma bir neçə ocaq olduqda ocaq aqressiv şəkildə böyümək istədikdə, yəni folikuların kökü izlənməyəndə müraciət edir, nəticə verir, uğurlu nəticə verir. Yəni deyim ki, arxaizmə uğramayıb bu metod. Lalə xanım, həqiqətən də mövzu mürəkkəb mövzudur, geniş mövzudur, bir sahada sığmayan bir mövzudur. Mən əminəm ki, biz sizlə bu studiyada təkrar-təkrar görüşəcəyik. Ola bilər yenə də saç tökülmə məsələlərinə, digər dəri zöhrəvi xəstəliklərinə barəsində danışacaq. Qısa şəkildə saçlara qulluq hər yaşda, uşaqlarda, böyüklərdə, gənclərdə. Mən çox vaxt görürəm, rastlaşıram ki, saçları dəri... Ümumiyyətlə, bu bizdə bir hamam adət ənənəsi var. Onlar nəsə itirilir son vaxtlar. Yəni, adi duş qəbul eləməklə kifayətlənirlər. Amma saçlara qulluq barəsində qısa şəkildə və müasir dövrdə istifadə olunan boyalardır, saç laklarıdır, fenlərdir, ployqalardır, yəni saç istiliklə buran xüsusi cihazlardır. Bu barədə qısa şəkildə fikrinizi bildirərdiniz və studiyamızdan üzünüzü tutub izləyicilərimizə saç tökülmə problemi ilə üzləşdilərsə nə məsləhət verərdiniz? Birinci onu qeyd edim ki, saçlar həftədə 2 dəfə yuyulmalıdır. Artıq yuyulma, ifrat dərəcədə yuyulma özü də saç tökülməni dərinləşdirə bilər. Çünki saçın keratini şişir və sulu saçın tükün. Və bu, olsuz da zəifləmiş saçın daha da itilməsinə gətirib çıxarır, ağırlaşdırır prosesi. Yuyulma texnikası yəqin ki, bilirlər, amma sayına mütləq riayət etsinlər. Yuyulmaq üçün şampunlar... Ümumiyyətlə, saç üçün istifadə olunan bütün kimyəvi vasitələr yüksək dərəcədə keyfiyyətli bir şirkətlərin məhsulları olmalıdır. Problem varsa, həkim tərəfindən tövsiyə olunan xüsusi farmasevtik, kosmetevtik preparatlar olmalıdır. Şampunlar lauril sulfatsız olsa daha məsləhətdir. Yəni, saç boyaları, saçı ağarmayan xanımlara deyirəm, yəni ki, ağarmayan xanımlar amoniyaksız saç boyalarına daha çox üstünlük versinlər. Əgər ağarma prosesi varsa, hə, artıq onlar məcburdurlar amoniaklıdan istifadə etsinlər. Saç üçün vaxtaşırı maskalar, vitaminləşmiş maskalardan istifadə etsinlər. Bəzən vitaminlərin ildə 2 dəfə daxilə qəbulu da mümkündür. Profilaktik. Bəli, profilaktik məqsədlə olar. Sonra o ployqalar məsələsi, fen məsələsi, qurutucular təbii yolla saçdan qurutsalar daha yaxşı olar. Amma, yəni, zəruri bir şeydirsə, harasa bir tədbirə gedirlərsə. Bəli, amma kontakt, bilavasitə kontakt olan vasitələrdən imtina etsinlər. Hansı ki, məsələn, ployqada bilavasitə saçı keçir, saçı yandırır əməlli başda. Burada artıq problem tək tökülmə olmur, saçın strukturu da zədələnir. Həcələnir, yəni saç qıran deyirlər el arasında və qırılmağına gətirib çıxarır saçların. Yəni məsləhət deyil o metodlardan istifadə etmələri. İzləyicilərimizə sizin sözünüz. İzləyicilərimizə sözümüz budur ki, saçlarını qorusunlar, həmişə gözəl olsunlar. Saçlar gözəl saçlar cavanlığın gözəlliyin rəmzidir. Amma bir problem meydana çıxıbsa mütləq dermatoloqa birinci müraciət etsinlər. Dermatovenerologun yazdığı müayinələri mütləq əməl etsinlər. Çünki
Yalnız bu yolla savadlı şəkildə saç dökülməyə mübarizə apara bilərlər. Lalə xanım, studiyamıza gəldiyiniz üçün və saç dökülmə kimi mürəkkəb mövzunu işıqlandırdığınız üçün sizə ayrıca təşəkkür edirəm öz adımdan və Medical Media kanalı adından. Aslan, mən sizə təşəkkür edirəm. Çox sağ olun ki, varsınız. Təkrar görüşmək ümidilə, əziz izləyicilər. Hörmət etdiyim Samirə xanım. Çox sağ olun, qarşılıqlıdır Lalə xanım. Əziz izləyicilər, bizimlə qaldığınız üçün sizə də təşəkkür edirəm. Saçlarınız da sağlam olsun, dəriniz də sağlam olsun. Sağlam dəri rubrikasını Medical Media kanalında izləməyi unutmayın. Kanala abunə olun sizinlə. Təkrar görüşmək ümidi ilə sağollaşıram. Sağ olun.